Yeni ailə quran aparıcı Azərin başına iş gəlib. Biqaz xəbər verir ki, aparıcının yeni tikdirdiyi villada oğurluq hadisəsi baş verib. Bu barədə aparıcı Instagram hesabında video paylaşıb. Azər bildirib ki, Buzovnada bir həyətdə tikdirdiyi həm restoran, həm də evdə oğurluq olub. Aparıcı iddia edib ki, oğurluq onu tanıyan şəxslər tərəfindən edilib. Oğurluq zamanı isə avtomat şitlər, elektrik avadanlıqları, unitaza kimi hər şeyi götürüblər.